Boeing'in yerinde Ukrayna'nın Donetsk vilayetinde qəzaya uğrayan Malayziyanın Boeing MH17 təyyarəsinin qalıqları Xarkova gətirilib. Burada təyyarənin qəzaya uğramasının səbəblərinin araşdırılması davam etdiriləcək. Hadisədən bir neçə ay keçsə də ekspertlər hələ də qəzanın baş vermə səbəblərini dəqiqləşdirməyiblər. Ətraflı Ayşəm Rüstəmova danışacaq. İyul ayında Ukraynanın Donetsk səmasında vurulan Malayziyaya məxsus MH17 sərnişin təyyarəsinin qalıqları Ukraynanın Xarkov şəhərinə gətirilib. Qəza yerinə yaxın bölgələrdə gedən döyüşlər səbəbindən qalıqları götürmək mümkün olmurdu. Ukraynada tərəflərlə əldə olunan razılaşmadan sonra qalıqların qatar vasitəsilə daşınması mümkün olub. Hadisə yerində axtarışlar Holland ekspertlərin müşayiəti ilə aparılıb. Təyyarənin şəxsiyyəti hələ məlum olmayan insan qalıqları yoxlamalar üçün buradan Niderlanda aparılacaq. Həmin vaxt təyyarədə həlak olan 298 nəfərin əksəriyyəti də Hollandiyalı olub. İlkin versiya kimi qəzaya uğradığı ehtimal edilən MH17 təyyarəsinin Donetskdəki Rusiya yönümlü qüvvələr tərəfindən vurulduğu iddia olunur. Lakin separatçılar bu ittihamı qəbul etmir. Buna görə də qəzanın dəqiq səbəbləri hələ müəyyənləşdirilməyib.